Xəbər verdiyimiz kimi 175 saylı məktəbin direktoru Tural Mirzəliyevlə aktyor rejissor Rıza Rzayev arasında baş verən insident hüquq mühafizə orqanları tərəfindən araşdırılır. Hazırda Sabunçu rayon 3 saylı xəstəxanada müalicə alan direktor açıqlamasında kəllə beyin travması aldığını və bu səbəbdən həkimlərin ona tərpənmə, hərəkət etmə qadağası qoyduğunu dedi. Səhhəti düzələn kimi Müsavat.com-un Facebook üzərindən təşkil etdiyi canlı yayına qatılacağını deyən direktor bu gün sosial şəbəkədə status paylaşıb. Hamıya salamlar və təşəkkürlər. Xəstəxanadayam. Burada olduğum müddətdə cəmiyyətlə ünsiyyətim zəifləyib. Hər şeyə cavab verə bilmirəm. Bu statusun altında hər kəs məsələ ilə əlaqədar istədiyi sualı yazsın. Suallar toplandıqdan və buradan çıxdıqdan sonra suallara uyğun ətraflı status yazacağım. Qarşı tərəfin vəkilləri də yaza bilər. Xahiş edirəm. Hər sual ayrı şərh formasında olsun. Mənə dəstək mesajları olmasın. Məndən başqa suallara heç kim cavab verməsin. Mümkün qədər paylaşın ki, çox insan görsün. Cavab verə bilməyəcəyim sual yoxdur. Xəbər kirliliyini və dezinformasiyaları bitirmək istəyirəm. Artıq sözügedən statusun altında direktora xeyli suallar yönləndirilib. Onların içində dəstək xarakterli mesajlar çoxluq təşkil edir. Direktor hələlik hər hansı suala cavab verməyib. Bugün Ermənistan baş naziri Nikol Paşinyanın təşəbbüsü ilə yürüyüş keçirilir. Tədbir İrəvanın Nor-Nork rayonundakı hərbi institutun qarşısında başlayacaq. Bununla bağlı Nikol Paşinyan Facebook sosial şəbəkəsindəki hesabı vasitəsilə tərəfdarlarına müraciət edib. Ermənistan baş nazirinin kütləvi tədbirlərlə bağlı təşəbbüsü Seyir Sarkisyanın Ermənistan Respublika Partiyası tərəfindən etirazla qarşılanıb. Rəqiblərin fikrincə Paşinyan artıq seçki kampaniyasının rəsmi startına qədər inzibati resursdan istifadə etməyə başlayıb. Azərişıq Açıq Səhmdar Cəmiyyəti elektrik enerjisinə görə borcu yaranan abonentlərə xəbərdarlıq edib. Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə, qurumun fəaliyyəti dövründə debitör borcu yaranmış abonentlərin elektrik enerjisi təchizatı noyabrın 27-sində saat 12:00-dan etibarən müvafiq qanunvericiliyə uyğun olaraq qeyri-şərtsiz və fərdi qaydada dayandırılacaq. Qurumdan qeyd edilib ki, borca görə elektrik enerjisinin təchizatı dayandırılmış abonentlərin borcu ödənilmədən şəbəkəyə öz başına qoşulması, elektrik enerjisinin talanması və elektrik enerjisindən qanunsuz istifadə sayıldığından belə hallara yol vermiş abonentlər barəsində Azərbaycan Respublikasının müvafiq qanunvericiliyinə uyğun olaraq ciddi tədbirlər görüləcək.